Buyurun, özünüzü təqdim edin. Mən Bayram İlqar Osman oğlu, Sabunçu rayonu, Raman qəsəbəsi, yeni məhəllədə yaşayan bir vətəndaş kimi mənim şikayətimi çatdırmaq istəyirəm. Şikayətim nədən ibarətdir? Deməli, 2015-ci ildə qardaşım Rasim bu kənddə Nizami tərəfindən, Şadmanov Nizami tərəfindən döyülmüşdü. Yəni onun adamları 4 nəfər şəxs tərəfindən döyülmüşdü. Onunla başlandıran Şadman Nizami idi. Biz bu haqda şikayət elədik polisə, Sabunçu rayon 12-ci polis bölməsinə. O polis bölməsində deməli o şikayətə baxan olmadı. Dəfələrlə getsək də, gəlsək də, həkimdən də kağız alsaq da vurulma haqqında, döyülmə haqqında 4 nəfər şəxs tərəfindən şikayət elədik, o şikayətə baxan olmadı. Məcbur olduq ölkə başçısı, Ali Başkomandan cənab prezidentimiz İlham Əliyevə şikayət elədik, məktub vasitəsilə şikayət elədik və xanım birinci vitse prezident Mehriban xanım Əliyevəyə də şikayət elədik, yəni məktub vasitəsilə. Ölkənin Daxili İşlər Naziri cənab Ramil Subadov şikayət elədik bu barədə və baş prokuror Zakir Qaralova da şikayət elədik. Yəni bunlara, bu 4 şəxsə də şikayət elədiksə də bu günə qədər də o haqda bir cavab ala bilmədik. Yəni qardaşımın o qanı demək olar ki batmaq üzərə oldu. Yəni əlimiz üzüldü, yəni bu şikayətə baxan olmadı, hüquqlarımız kobud şəkildə pozuldu. Heç bir orqan başda Ali Baş Komandan Prezident İlham Əliyev olmaq şərti ilə heç bir orqan bizə bu işdə yardım eləmədi. Yəni hüququ pozulan bir vətəndaş kimi bu dövlətdə yaşamaq məcburiyyətində. Qardaşınızın kim tərəfindən döyüldüyünü bilirdiniz kimlər? Bəli. Və qardaşımın deməli Sabunçu rayon bələdiyyəsində işləyən keçmiş işçisi Nizami Şadmanov. O sizin ədavəti nədən başlayıb, düşmənçiliyi? Deməli düşmənçiliyi qardaşımla ədavəti ev mübahisəsi oldu, ondan başladı. Yəni qardaşımı evdən çıxartmaq istəyirdilər. Və bunu gördüklər, bu hadisədən sonra, bölmə faktından sonra gördülər ki, polis deməli bunlar tərəfədir, qanun tərəfə deyil. Bunlar qardaşımı verdilər məhkəməyə. Məhkəməyə verdilər, amma qardaşımın məhkəməyə verdikləri əsnədə deməli qardaşımın yaşamadığı torpağa iddia qalxızdılar. Nizami Şadmanov adını çəkdiniz. O sizin qardaşınızın qaynatası olub. Bəli, qardaşımın qaynatasıdır. Qardaşımın qaynatasıdır. O döyülmüşdü onu. O iddia qalxızdı məhkəmədə, Sabunçu rayon məhkəməsində ki, Rasimi evdən çıxarsın. Halbuki Rasim o evdə yaşamırdı. Yaşamırdı o evdə və bu da iddia qalxızdı məhkəməyə. Məhkəmədə işə baxan Sabunçu rayon məhkəməsinin hakimi Ziya Şirinov. Bəli. Baxır bu məhkəmədə və bizə dəvət elədi, biz də dəvətə məhkəmənin bildirişinə sadiq çıxaraq getdik məhkəməyə. Məhkəmədə biz Ziya Şirinova sənəd təqdim elədik, yəni artıq biz bilirdik ki, iddia hansı əsas üzrədir. Yəni iddia verilmişdi ki, qarşı tərəf, Şadmanov Mülki Cahan tərəfindən, Şadman Nizaminin həyat yoldaşı tərəfindən iddia verilmişdi ki, 0-33, yəni 330 kvadrat torpaq sahəsi və üzərində tikilən evdən Bayramov Rasim çıxarılsın, Şadmanov Mülki Cahan bu evə köçürülsün. İddia belə qaldırılmışdı. Biz də məhkəmədə, məhkəmənin hakimi Ziya Şirinova dedik, sənədlər təqdim elədik ki, yəni o torpaq, hansı ki bunlar əgər oranı deyirsə əgər, hələ biz bilmirik hansı torpaq göstəriləcəkdir qərardan sonra, deyilirsə ora 500 kvadratdır. Yəni oranın da sənədi mənə aiddir. Orada da Rasim adında şəxs yaşamır. Yəni qardaşım olmayana baxmayaraq, orada Rasim adında şəxs yaşamır. Yəni məhkəməyə bunu dedik, məhkəmə bunu bizi qulaq asdı. Ancaq məhkəmə qərar verməmişdən qabaq biz ona xahiş elədik ki, heç olmayan ən azından mütəxəssis rəyini təyin eləməsəz belə, ən azından bir dənə sizin tərəfinizdə bir nümayəndə təşkil olunsun, torpağa yerli baxış keçirilsin. Yəni, əgər buna görə hansı torpağı deyir, mənə çatmayan bir məsələdir bu. Yəni, sən məhkəməsən, mən məhkəməyə gəlmişəm. Məhkəmə haqları tərəfində duran məhkəmə hakim, bugünkü gündə mənim haqqımı tələb edirəmsə, mənim haqqımı qorumalıdır, hüququmu qorumalıdır məhkəmə. Biz məhkəmədən Ziya Şirinovdan xahiş elədik ki, ora bir mütəxəssis olmasa belə yerli baxış keçirilsin o torpağa. Ziya Şirinov bunu qəbul eləmədi. Və qəbul eləmədiyi təqdirdə qərarı 033 H və üzərində tikilən evdən Bayram Rasim çıxarılsın və Şadmanov Mülki Cahan o torpağa və üzərində tikilən evə
köçürülsün qərarı verildi. Yəni məhkəmə sizin əleyhinizə qərar verdi. Hesab elsiz qərarsız. Çünki məhkəmə ona görə bizim əleyhimizə qərar verdi ki, ora yoxlanılmamış torpaq idi. Ora bilinmirdi harda. O günkü gündə o 330 kvadratlıq torpaq sahəsi hələ də bilinmir. Bilinmir hardadır. Vətəndaş da gəlib əlində qərar icra məmuru ilə mənim üstümə gəlir, mənim evimdə məni narahat edir ki, bu torpaqdır, mən də ona sənət təqdim edirəm və gəlir sənətə baxır, bura 524 kvadrat çıxır, yəni 500 kvadrat, sənədində 500 kvadratdır. Çıxarda bilmir, icra eləyə bilmir bunu. Hala, icra məmurları indi hal-hazırda gəlir də bura, yəni siz bütün məhkəmələri uduzmusunuz apellyasiya şikayət edir. Biz şikayəti apellyasiya məhkəməsində elədikdə, apellyasiya məhkəməsində təbii ki, bunların xeyrinə qərar verdi, yəni rayon məhkəməsinin qərarını qüvvədə saxladı. O məhkəmədə də, yenə də yerli mütəxəssis rəyimi və yaxud da yerli bir icra orqanından hansısa bir nümayəndəmi gəlsin, oturub baxa keçirsin, bu da olmadı. Verildi Ali Məhkəmə, Ali Məhkəmə də bunu elədi. Yəni ki, baxmadılar torpağa, torpağa baxış keçirilmədən məhkəmə qərar verdi. Və iş götürüldü icraata Sabunçu rayon icra şöbəsinin icra məmuru Babək Qocayevə verildi iş. İşə gəlib baxan Babək Qocayev gəldi mənim evimə, deməli, evə baxış keçirildi və biz xəritə yoxlanış üçün torpağın çəkilişini, torpağın çəkilişini biz çəkdik və 330 kvadratın axtarılmasını bunu eləyən icra məmuru oldum. Çəkdi torpağın kvadratını, 524 kvadrat çıxdı və sənə təqdim olundu icra şöbəsinə, Sabunçu rayon icra şöbəsinə təqdim olundu ki, həqiqətən də o ev 330 kvadrat deyil, 524 kvadratdır. Bundan əlavə mən bələdiyyədən Sabunçu rayon icra nümayəndəliyindən arayış aldım ki, o evdə yaşayanların kimi olduğu barəsində və orada göstərilənlər və məhkəmənin qərarında göstərilənlərlə heç bir şey olmadı. Baş-başa gəlmədi. Yəni, Rasim də, Mülkücan da o evdə nə yaşamayıbdır, nə o evin də sakini deyil, o evdə yaşayanlar başqa-başqa adamlardır. Və bununla da icra məmuru kifayətlənmədi, bu sənətlərlə, bu qərarlarla kifayətlənmədi verilən sənətlərlə. Yenədən təyin elədi, icra təyin elədi. İcra təyin elədiyi təqdirdə mən də o evə dedim, heç kimin köçürülməsinə icazı verə bilmərəm. Niyə? Yəni, qardaşınızın o evə, bu evədə, həmin bu evə adiyyəti yoxdur. Bəli, qardaşımın bu evə adiyyəti olmadığı üçün Mülkü Cahanın da bu evdə yaşamasına mən izin verə bilmərəm. İzin verə bilmədiyim təqdirdə Babək Qocayev mənə dediyi cavab belə oldu ki, məhkəmənin qərarı var, torpaq istəyir 3 olsun, istəyir 5 olsun. Onun mənə heç bir aidiyyəti yoxdur. Mən bu qərarı icra eləmək məcburiyyətindəyim və icra eləyəcəm. Çünki mənə yuxarıdan Ədliyyə Nazirliyinin yüksək rütbəli bir şəxsi onların adamıdır. O mənə tapşırıb ki, bu qərar icra olunmalıdır. İcra eləyə bilmirsənsə, işdə sən çıxacaqsan. Və bunu mənə dedikdə, mən artıq öz işimin hansı yolda olduğunu mən artıq başa düşməyə başladım ki, Azərbaycan dövlətində hüquqi pozulanların sayı günü-gündən artmaqdadır, onlardan da biri mənəm. Niyə? Çünki bu Babək Qocayevin bir kəlməsi də bu oldu ki, siz orada qeydiyyatsız yaşayırsınız. Qeydiyyatsız yaşayırsınız, bəli, siz çıxmalısınız, onlar bu evə köçürməlidir. Yəni, qərar öz yerində, qərarda amma göstərilir ki, Mülkü Cahan çıxsın, Mülkü Cahan evə köçsün, Bayram Rasim evdən çıxsın, yəni yaşamadığı evdən çıxsın. Qərar bu olduğu halda sizin hamınız evdən çıxacaqsınız. Və ayın 18-i, bu gündə, bugünkü tarixdir, yəni ayın 18-i, 5-ci ay, 2018-ci il tarixdə yenidən 18-i, 4-cü ay. 4-cü ay, üzr istəyirəm, 18-i, 4-cü ay, 2018-ci il tarixdə yenidən icra təyin olundu və icra təyin olduğu təqdirdə yenə evimə gəldi icra məmurları. İcra məmurları gəldikdə icra eləməyə çalışdıqlar təqdirdə qarşı tərəf bizim hamımızın çıxmasını tələb etdiyi ki, hamısı çıxsın, qərarda bir nəfərin çıxması, bir nəfərin girməsi dəxli yoxdur, hamısı çıxmalıdır. İcra məmurları ilə qarşı tərəf də gəlmişdi. Bəli, bəli, onlar da gəlmişdir, hamısı tək döyülidilər. Demək olar bir 20 nəfərlə, 25 nəfərlə üstümüzə hücum çəkdilər. İcra məmurları. İcra məmurlarının gözü qarşısında bizə hücum çəkdilər, evimə basqın elədilər və mən də qaldım belə aciz bir vəziyyətdə. Mən dəfələrlə Ədliyyə Naziri Fikrət Məmmədova teqramda vurmuşdum. Ayın 16-cı günü səhv eləmirəm sizə teqram vurmuşdum ki, ayın 18-də icra təyin olunub, bu icranı
təyin olunan icranı ləğv elətdirin. O torpaq onlara aid deyil. O torpaq 5 sotdur. O torpağın üstünə tikilən ev mənimdir. O torpaqda nə Rasim var, nə mülkü cəhan var. O torpaqda başqa adamlar yaşayır. Fikret Məmmədovun vurduğum telegrammadan heç bir xəbər çatmadı bizə də. Bildiriş də verilmədi ki, baxılıb, baxılmayıb. Ondan əlavə, e-mail poştuna məktublar yazmışam, dəfələrlə yazmışam ki, Cənab Nazir Fikir Məmmədov, bu barədə ölçü götürün, öz məmurlarınızı deyin, xəbərdarlıq eləyin, bizim haqlarımızın, hüquqlarımızın pozulmasına icazə verməyin. Çünki bunu Ali Başqabandan Cənab Prezident İlham Əliyev də dəfələrlə öz çıxışlarında demişdi ki, məmur öz başlığına son qoyulsun. Son qoyulsun. Və buna görə də mən çox əziyyət çəkirəm bugünkü günü. Bugünkü gün ayın 18 gündə mən öldürməli idimsə, əgər onu mənim evimə hücum olmuşsa, mən onu öldürüb, mən türmə yatmalıyamsa, niyə mən bu hüquqi pozulan dövlətdə yaşamalıyam? Niyə? Sual verirəm. Fikrət Məmmədov, yığışdırın. Yığışdırın öz o icra məmurlarınızı. Getsin 330 kvadratını tapsın, icranı icra eləsin. Məndən əl çəksin, mənim torpağım 5 soqdur. Xahiş etdim. Bu baş vermiş hadisə ilə bağlı, yəni bu olay ilə bağlı, sonda kimlərə müraciət etmək istəyirsiniz? Yəni hüquqlarınız deyirsiniz pozulub, bərpa olunması üçün hansı qurumlara, aidiyyət orqanlar? Aidiyyət orqanlar orqan olaraq birinci növbədə yenicə seçilmiş prezidentim cənab Ali Başqomandan İlham Əliyevə müraciət edirəm burdan. Mən vətəndaşın və mənim ailəmin hüquqları pozulur. Hüquqlarımın bərpasını sizdən xahiş edirəm, cənab İlham Əliyev. Birinci sizdən istəyirəm. İkinci, xanım Mehriban Əliyeva, vitse prezidentimiz, sizdən xahiş edirəm. Mənim hüquqlarım pozulur. Üçüncü, Abmusman Elmira Süleymanovadan hüquqlarımızın pozulmasının və bərpa olmasını sizdən xahiş edirəm. Döyülmə faktına görə, cənab nazirimiz Ramil Subov, sizdən xahiş edirəm. Cavab verin. Mənim qardaşımın qanını yerdə qoymayın. 12-ci polis bölməsinin təhqiqatçısıdır Fərid müəllim. Dəfələrlə 2015-ci ildən o adam mənim işimə baxmır. Baxmır. Pagondur, vəzifəlidir, vəzifə iyəsidir. Gücümüz çatmır sözünü deməyə, hələ qorxu ilə bizi qovuruyor. Cavab vermir bizə. Sizdən xahiş edirəm, Ramil Subov. Mənim hüquqlarım pozulmasında mənə yardım edəsiniz. Mənə kömək edəsiniz.